4 ildə ağır yataq xəstəsiyəm. Hər iki ağciyərimə fibroz kabelimiz vərəmindən əziyyət keçirəm. Hər yerə yazıb müraciət edirik, baxan yoxdur. Kanalımıza müraciət edən Dinar Abdurrahmanova bildirir ki, o 4 ildir ki, vərəm xəstəliyindən əziyyət çəkir. Əlavə edir ki, müalicəsi mümkündür, lakin bunun üçün ona 260 min manat pul lazımdır. O deyir ki, oksigen balonu vasitəsilə nəfəs alır. Hər iki gündən biri isə bunun üçün 100 manat pul lazımdır. Qeyd edir ki, aidiyyatı qurumlara müraciət etsə də ona köməklik göstərilməyib. Vətəndaş kanalımız vasitəsilə Azərbaycanın xeyirxah və mərhəmətli şəxslərindən ona köməklik göstərməsini xahiş edir. Daha ətraflı onun öz dilindən eşidək. 23 yaşım var. Çəkir rayonu başlayan üçün sakiniyə. 4 ildə ağır yataq xəstəsiyəm. Hər iki ağciyərimə fibroz kabelimiz vərəmindən əziyyət keçirəm. Hər yerə yazıb müraciət edirik, baxan yoxdur. 4 ildir ki, ağır xəstəyəm, yataq xəstəsiyəm. Oksigen balonu ilə nəfəs alıram, gördüyünüz kimi. Mən də yaşamaq istəyirəm, yardıma ehtiyacım var. Sağalmağım üçün həkimlər əməliyyat deyirlər. Ən azı ağciyərimin biri də olsa dəyişməlidir ki, mən sağalım, yaşayım. O da 260 min manatdır. Buna da müalicələrlə yaşayıram, göydə Allah yerdə müalicələrlə. Oksigen balonum da hər iki gündən bir bitir. 100 manat pul lazım olur ki, tez-tez dolduraq iki gündən bir. Atam da fəhl adamdır, çatdıra bilmir. Müalicələrimi gücdən alır. Hər müalicə 10 günlük resept yazılır. 500 manat, 450 manat pul tutur. Filistaki balon 100 manat. Bilmirəm, dərdim aradayım. Xarş edirəm, yardımınızı əsircəməyin. Əl üzdən nə gəlir, mənə yardım edin. Mən də sağalım, yaşayayım.